Avropa standartlarına çatmaq üçün Azərbaycan Respublikasının Dövlət Statistika Komitəsinə Avropa İttifaqının dəstəyi çərçivəsində konfrans keçirilib. Tədbirdə çıxış edən Dövlət Statistika Komitəsinin sədri Tahir Budaqov layihənin məqsədlərindən danışıb. Bu layihələrin əsas məqsədi Avropa İttifaqının köməyi ilə milli statistika sistemimizin Avropa standartlarına çatdırılmasından ibarətdir. Elə layihələrin adı belə də adlanır və bizim son TWINIC layihəmiz 2017-ci ildə başa çatdı və bu layihə o qədər demək Avropa İttifaqı tərəfindən keçirilən layihələr içərisində ən uğurlu layihə kimi dəyərləndirildi və ona görə də qərar alındı ki, bu işlər davam etdirilsin və bu üçüncü artıq bizim Avropa İttifaqı ilə bu sahədə aparılan layihəmizdir. Layihə üzrə Avropa İttifaqının tərəfdaş ölkələrindən biri kimi çıxış edən Litva Statistika Departamentinin baş direktoru xanım Vilya Lapenyeni iki ölkənin bu sahədəki qarşılıqlı əlaqələrindən danışıb. Bizim Litva Statistik Qurumunun əsas vəzifəsi olaraq əsas məqsədimiz məhz bizim statistika sahəsində təcrübəmizlə paylaşmaqdır və eyni zamanda bizim əsas məqsədimiz məhz Avropa İttifaqı standartının tətbiqi ilə bağlı, yəni ki, o təcrübəni paylaşmaqdır. Eyni zamanda bunu demək istəyirəm ki, bütün statistik mütəxəssisləri eyni dildə danışmalıdır. Ona görə də bu baxımdan bu çox önəmlidir və bunu da qeyd etmək istəyirəm ki, Azərbaycan bu sahədə çox yaxşı, yəni uğurlu addımlar atıb və nəzərə alsaq ki, standartlar hər il yəni dəyişir. Buna görə də biz bu əməkdaşlığı davam etdirməliyik və növbəti, yəni yaxın müddətdə Litvaya, yəni Azərbaycan statistik mütəxəssislərin iki missiyası nəzərdə tutulur və onlar tərəfindən bu çox böyük maraqla qarşılanıbdır və ona görə də ümid edirəm ki, bizim əməkdaşlığımız davam edəcəkdir. And I hope that our cooperation will continue in the future projects. Konfransda həmçinin dövlət orqanlarının Azərbaycanda akreditə olunmuş bir sıra beynəlxalq təşkilatların və layihə üzrə tərəfdaş ölkələrin səfirliklərinin nümayəndələri iştirak ediblər.